Qondarma rejimin qondarma prezidenti gizləndiyi bunkerdə Azərbaycan ordusunun endirdiyi zərbələr nəticəsində ağır yaralanıb. Bunu bu dəqiqələrdə Müdafiə Nazirliyinin keçirdiyi briefingdə prezidentin köməkçisi Hikmət Hacızadə deyib. Qeyd edək ki, dünən axşam qondarma prezident Arayik Artunyanın bunkerdə ordumuzun zərbələrindən sonra öldüyü məlumatı yayılmışdı. Hikmət Hacızadənin məlumatından sonra isə baş terroristin yaralandığı rəsmən təsdiqləndi.